Salam hörmətli izləyicilər, bugünlər inşallah birinci qruplar cümlədən. Güvən sınağında izah edəcək. 61-ci sualdan başlayır. 61-ci sualda kalsium və kükürdün arasında baş verən reaksiyadan əmələ gələn kalsium plus kükürd, əmələ gəlir kalsium sulfid, zamanda asılı qraf verilmişdir, reaksiya daxil olan kükürdün. Zamanda asılılığı verilib əmələ gələn kalsium sulfidin, yəni bura 14,4-dür. Nə qədərdir kükürd sərf olunub x? Demək, kalsium esindəki əmri 72-dir. Bu zamandakı 32 qram olur. X bərabərdir. 6,4 qram çıxır. Eksotermik prosesləri göstərin. H-xlorun parçalanması, parçalanma reaksiyonun əksəriyyəti endotermikdir. NO və karbon disulfiddən başqa. Hidrogen və oksigen reaksiyaya daxil olduqda istilik ayrılır, yanma. Azot və oksigen istisna hallardır ki, birləşmə reaksiyası olmasına baxmayaraq endotermikdir. Suyun donması da ki, istiliyi kənara verdiyinə görə özü soyuyur və eksotermikdir. Yəni ki, cavabımız 2-4-Y variantına uyğun gəlir. Hansı, demək, karbohidrogenin 5,6 litri tam yandıqda 1,25 mol karbon qazı ayırır. Demək, normalda bütün karbohidrogenlər yandıqda N mol karbon qazı ayrılırdı. Yəni, 1 molu, 1 mol, yəni 22,4 litri yandıqda N mol karbon qazı əmələ gətirir. Tərkibindəki karbon atomuza qədər, amma 5,6 litri 1,25 əmələ gətiribsə, N-in qiyməti burada 5 çıxır. Tərkibində 5 karbon atomu olan da ki, pentandır. Hansı reaksiyalarda X eyni maddədir? 2 xlor propanın kalium oksijen spirt təməlindən propen alınır, yəni CH2, 2 qat rabitə CH, CH3. X maddəsinin üzərinə hidrogen gəlib propen alıblarsa, demək bu propin olub ki, izopropil spirtindəki temperatur 40 dərəcə C-də qızdırdıqda yenə propan alınacaqdır. Yəni, propen alınacaqdır. CH2, CH, CH3 birləşməsi alınacaq. Ondan sonra propanalda da ki, demək, aldehid spirt alınır. Cavabımız 1-3-Y variantına uyğun gəlir. 65, pH qazının hidrogenə görə sıxlığını hesablayın. pH 31 üzərinə gəlinsin 3, yəni 34 edir. 34-ün də hidrogenə görə sıxlığı bizə 17 verir. C variantına uyğun gəlir. Sonra, demək, 66, spirt molyar kütləsi hesablayın deyir. Spirtlərdə ümumi formul CnH2n+1OH-dır. MR-dəki 14n plus 18 çıxır. 14n plus 18 vurulsun 2 məhlulda 24% təşkil edirsə, bizdə 14n plus 18 lazım deyil. N-in qiymətini soruşmur ki, molyar kütləni soruşur. Elə 2 vur M kimi yazaram molyar kütlə. Yerdə qalır 76%, 76%-də 380 qram suyundur, M də bərabərdir, eləyir 60. Cavabımız Y variantına uyğun gəlir. 67. X plus H xlor, Y, X plus natrium OH, Z. X-i müəyyən edin. Hidrogen ayrılıbsa, yəni alüminium oksid, magneziyum oksid, sink oksid ola bilməz. Çünki hər bir xlorid turşusuna reaksiyaya girəndə su alınacaqdır. C ilə A arasında qalırıq. C hidrogen ayırır, magneziyum. Amma natrium OH ilə əsası xassəli olduğuna görə girmir. Amma sink amfoter olduğuna görə həm natrium hidroksid ilə, həm də ki, turşu ilə reaksiyaya girəcək. Molekulda 4 ədəd OH qrupu olan karbohidratı müəyyən edin. Bu da ki, ribozadır, çünki CH2, CH, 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 COH. Bunlara da OH-ları birləşdirdik. Riboza verir bizə. Ribozamızın formulu belədir. Maddədə əzbərə bilməli. X və A-nın doğru verildiyi halları müəyyən edin.
NO alınıp mis kat nitrat turşusu ile NO2 ayırır. Ona göre bir ifadesi yanlıştır. Kalsiyum kat nitrat turşusu ile N2O amele getirir. İki ifadesi de yanlıştır. Sink katı nitrat turşusu ile NO amele getirir. Cive duru nitrat turşusu ile NO amele getirir. 3-4 ifadesi doğrudur. Yani cevabımız A variantına uygun gelir. XSO4 duzunun 11,2 gram demirle reaksiyonu 12,8 gram X metalı alınıb. Onda XSO4'ün demirle karşılıklı təsirini yazarıq. Alınacaq FSO4 plus X metalı. Onda 11,2 çıxanda bura 12,8 olursa 56'ya MR olacaq. MR də bərabərdir. 64'dir. B variantına uygun gelir. Üçlü amindir. Üç taraftan radikalla amonyaka birleşen bir birleşme olsun. A variantına uygun gelir. Kalyum ortofosfat bir molunda olan iyon rabiteler. Kalyumdir. Kalyum 3PO4. Demek 4-2'nin 8. 8 burada 3 tane iyon var. Demek 3 iyon. Metalın rabitesine, valentliyinə vurmaqla tapa bilirik. Qayda demişdik. Oksijeni də ki, onun valentliyinə vurmaqla sayın. Biz ümumi iyon rabitələrin sayını tapa bilirik. Bu da 8 edir. 8 dənə ümumidir. 3 dənə demək iyondursa, 5 dənə də kovalent qalır. Cavab A variantına uyğun gəlir. Sonra 73 izomer maddələri deyir müəyyən edin. 73. Demek burada yerine koymaqdır. OH, CH2OH koyduğum zaman. Bura OH, burada CH2OH koyduğumuz zaman görürüm ki, her ikisində 4 karbon atomu vardır. Biri birli, biri üçlüdür. Ona göre de izomerdirlər. Biri götürürüm. Metan ve hidrogen koyduğumuz zaman bunların yerine CH3. Buradaki hidrogen koysam görürüm. Burada 1, 2, 3, 4, 5 karbon atomu. Burada ise 3 tane İzomer olabilmezler, karbon atomlar zayıf fərqlidir. Üçüncüsünde de deyir ki, burada CH3 koy, burada CH2, CH3 koy. Görürük ki, burada 2 metil butan alındı. Burada ise 2 dimetil propan ve karbon atomlar zayıf içinde 5'dir ve uygun gelir. Fərqli-fərqli maddeler de ama kuruluşda fərqli olsa da eyni formula maliyetle 1-3C variantına uygun gelir. 74. Yonda neytron sayını müəyyən edin. Hidrogenin neytronu yoxdur. Karbonun neytronu 12 çıx 6, yəni 6 dənə neytronu var. Oksijen de 16 çıx 8, yəni 8 dənə neytronu var. Topladığımız 3 ədə vuranda 3, 8, 24, üstü 6 gələndə 30 neytron elir. Bu da Y variantına uyğun gəlir. Təbii yüksək molekulu birləşməni müəyyən edin. Təbiini deyir. Demek sis polizopren A variantı olacaktır. Polistirol suyunu lafsan sintetik istirol sintetik kapron sintetik polietilen sintetik. Yani ki bunlar təbii deyirlər. Bildiğimiz gibi polizopren sis forması təbii formadır. Sonra adi pəncərənin və çətinəriyən bura metal olur, natrium, hər ikisində kalsiyum, çətinəriyəni isə kalium, natrium, kalsiyum, kalium, natrium, kalsiyum, kalium, D variantına uyğun gəlir 76'da. Yəni ki, şüşələrin formulunu bilməlisiniz. X maddəsini suda mənimlə elektroliz etdikdə, yalnız X özü elektrolizi uğrayır. X'in elektrolizi uğraması için gerek ki, X özü pasiv metal oksijensiz turşu qalığı olsun, flordan başqa. O da ki, A variantına uyğun gəlir. Natrium sulfatda həm natriuma, həm də SO4-ə görə su elektrolizi uğrayır. C variantında natriuma görə, Y variantında yenə natriuma görə, D variantında flora görə su elektrolizi uğrayır. Hidrogen atomlar zayı, karbon atomlar zayını müəyyən edin deyir. Bildiğimiz kimi
doymuş bir esaslı turşuları x'den götürsek CXH2XO2 bize de der ki 2x beraberdir 2m plus 2 x de beraberdir m plus 1 olduğundan görürüm de karbon monoksit ile x değil mi? Cevabımız C variantına uygun gelir. Hansı reaksiyaya getmir? Karbon xlorla reaksiyaya daxil olmur. Yani karbon, xlor, oksijen, azot elementlerle reaksiyaya daxil olmur. CO2 arasında reaksiyaya hareket edeceğiz. Hansı gazdan neçə mol artık kalır? CO üzerine gelinsin. Oksijen alınır. CO2. 2. 2 denliğimiz beraberdir. 6 mol götürülüb. Bunun 6 moluna 3 mol oksijen zərb olunacaq. Çünki 4 mol oksijene 8 mol karbon monoksit zərb olmalıdır. Ama o kadar da bizim yoxumuzdur deyə. Yəni 4 götürsə bura 8 olmalıydı. Demek bizim 8'imiz olmadığına göre, elə CO'ya göre hesablayırıq. 6 mol, 3 mol oksijeni sərf edəcək. Yarısı kadar 1 mol oksijen artıq qalacaqdır reaksiyada. O da ki, C variantına uyğun gəlir. Demək, burada bir reaksiya sxemini həmsalını, oksidləşdirici həmsalını müəyyən edin. Kükürt mənfi 2'den 0'a gəlib. Azot müsbət 5'den müsbət 2'ye gəlib. 3 elektron, 2 elektron, 3 bura attıq, 2 bura attıq. 3 misulfidin qabağına attıq, 3 kuprum nitratın qabağına atırıq. Ondan sonra 3 2'nin 6 burada 2 8 nitrat dursun qabağına atırıq. 4 da suyun qabağına dənliyimiz bərabərləşdi. Oksidləşdirici elektron alandır. Bu da nitrat turşusudur. Əmsalı 8 elir. D variantına uyğun gəlir. Hansı reaksiyada yalnız mürəkkəb maddələr alınır? Demək bir de natrium OH alınır yalnız. 2 de HNO3 alınır. 3 de. Burada ise hem de hidrogen de alınır. Cevap 1, 3, 50 C variantına uygun gelir 82'de. Üçüncü energetik təbəqəsində bunun elektron formülünü yazanda 1S2, 2S2, 2P6, 3S2, 3P6, 4SX, 3D5 yazıram. Niyə? Çünki D 5, burada 8 tane elektron, cəmi 13 tane elektron elir 3-cü energetik səviyyədə. S-ə niyə X yazdım? X-in qiyməti D5 olduğu da 1 ve 2 ola bilər onun için. Buradakı P elektronlar sayı 6, 6, 12'dir. 12 bölünsün, ümumi elektronlar sayını X kabul edir. 50%-ni təşkil edir, yəni 0,5. Burada X-in qiyməti 24 çıxır. 24 çıxdığı zaman X-in qiyməti burada 1 çıxacaq və bir dənə S-də, 5 dənə də D-də tək elektron olduğundan cavabımız 6 edər. 84 turş duzları deyir, müəyyən edin. Turş duz bir normal duzdur, natrium asidi. Çünki bir əsaslı turşunun natrium duzudur. İki əsaslı turşudur. Bunun da ki, biri natriumla əvəz olunub. Yəni, ikini götürəcək turşun turşusu. Kalium hidrosulfat turş duzdur. Natrium hidrofosfit bunu deyərik. Çünki burada iki dənə hidrogen olmasına baxmayaraq, biz bilirik ki, fosfit özü iki əsaslıdır. Ama biri natriumun əvəz olunduğundan 2, 3, 4 turş duzdur. 5 də ki, normal duzdur. 2, 3, 4 olacaqdır cavabımız. 85. Deyir ki, hər birindən 1 mol götürmüşük. Reaksiyada alınan maddənin kütləsi XY. XY-i müəyyən edin. Z plus O2 alınır CO2. CH4 plus O2 alınır CO2 plus su. Tənliyi bərabərləşdirsək. Hər ikisindən 1 mol götürülürsə, 1 mol, 2 mol. Burada da 1 mol. CO2-nin MR-i 44-dür. Onda bura 44 plus 36. Bura eləyəcək ümumi kütlə 80, burada eləyəcək 44, 80'den de 44 çıxanda bizde deyir 80'den 44 çıx. Yani burası 80'dir, burası 44'dür. Demek bize verecek 36. Propen molekulunda sigma rabitinin hansı orbital olan propen deyir. CH2, 2 qatlı rabitə, CH
CH3 birleşmesi. Sigma orbitaler karbon hidrojen dise sigma orbitalerin has orbitaline S ve SP2 S ve SP2 sonra yani ki buradaki karbon atomu hibritleşme vaziyeti SP2 olduğundan S ve SP2'dir. Burada S ve SP3 de vardır. SP3, SP2 de vardır. Yani ki S, SP3 ve SP2 orbitaller 1, 3, 4 olacaktır cevabımız. Uygunluğu müəyyən edindir. Durun nitrat dursu ile XSO4 yani 2 valentli, qat suva dursu ile 3 valentli. Dəmir həm duru ile 2 valentli, qatı ile 3 valentli girdiğine göre her ikisinin reaksiyonu eyni cür olacak. Alüminyum duru ile 3 valentli de ona göre alüminyumu B'ye götürmem ama qatı ile de yine 3 valentli gösterdiği sabit valentlidir. Magnezyum yine sabit valentlidir. Durusu ile qatısı ile 2 valentli girəcək. Böyle duruya götürərik. Sink de hemçinin magnezyum kimi. Xrom da demirle oxşardır. Y variantına 2'ye uygun gelir. Yani ki 1C'de 2A'ya 3B olacaktır. Demek situasiyayla artık tanış olmuşuz. Bizədir zavodun müxtəlif bölmələrində fərqli gübrələr istehsal olunur. Birinci bölmədə bir havada yüngül, digər havada ağır iki müxtəlif qazdan gübrə istehsal olunur. Müəllim hasilin anladığı məlumat. Sonra sinif sualları ünvanlayır. Zavodun birinci bölməsində istehsal olunan gübrənin alınmasında istifadə olunan qazdan kimya formulunu və adını yazın. İstifadə olunan biri karbon qazıdır. Biri də ki NH3-dür. Yəni ki adlarını da karbondioksit, amonyak və karbon qazı amonyak kimi də yaza bilərsiniz. Çünki burada beynəlxalq ad və ya trivial ad falan gibi bir şey qeyd etməyib. Yani her bir halda düz götürməlidirlər. Birinci bölmədə baş verən reaksiyanın tənliyini yazma əmsallaşdırın. Birinci bölmədə gedən reaksiyan NH3 üzərinə gəlinsin. Oksijen alınır. Oksijen neymiş? CO2 plus NH3 alınır. CONH2 2 dəfə plus su və bir də amonyakın qabağını 2 atırıq. Tənliyimiz bərabərləşir. 960 gram bir gübrə götürülmüşdür və alınmışdır və bu zaman nə qədərdir? Kəskinlikli qaz havadan yüngül. Bu da amonyak olduğundan X qoyuram. Burandakı MR 60'dır. Buradakı 2 vur 24, 22 tam onda 4 litr. Litr nəsə vurur burada? Eləyir. Hesablasaq X-in qiymətin demək necə olacaq? 90 960 vurulsun 2 vurulsun 22 tam onda 4 bölünsün 60 sıfırlar ixtisar etdi 6 ilə 2 ixtisar etdi 3 dəfə 3 ilə 96 32 32-ni də vuraram 22 tam onda 4-ə bu da bizə verər 716 tam onda 8. Yəni ki, burada çıxım tələb olunmur. Xeyr. Belə hörmətli izləyicilər, izlədiyiniz üçün təşəkkür edirəm. Allaha əmanət olun. Gələn dərslərimizdə görüşənə dək inşallah.